Hər vaxtınız xeyir kanalı 13 izləyiciləri. 20 sentyabr gecə saatlarında Tovuz istiqamətində güclü partlayış səsləri ilə başlayan, son 3 gündə inkişaf edən hadisələri ən detallı ardıcıllıqla sizə təqdim edib, birlikdə analiz edəcəyik. Videomuza keçməzdən əvvəl bu videonu bəyənib kanalımıza abunə olmağınızı xahiş edirik. Güclü partlayış səslərinin ardınca sosial şəbəkələrdə Şəmkir rayonunun səmasında vurulan pilotsuz uçuş aparatının görüntüləri yayıldı. Gördüyümüz kimi, hava hücumundan müdafiə qüvvələrimiz Ermənistanın kəşfiyyat məqsədi ilə uçan aparatı bir raket zərbəsi ilə məhv edir. Bu hadisədən sonra aydın görünür ki, xain düşmən hansısa çirkin hücum planları hazırlayır. Gözlənilən kimi də oldu. 21 sentyabr Azərbaycan Respublikası Müdafiə Nazirliyinin yaydığı məlumat hər kəsdə şok effekti yarattı. Gecə saatlarında var qüvvəsi ilə hücuma keçən düşmən ağır itkilərlə geri çəkilmiş, təxribatların qarşısını alan zaman isə ordumuzun kiçik çavuşu Məmmədov Elşən Əlioğlu şəhid olmuşdur. Həmin gecə baş verən hücumda isə Tovuz rayonu Ağdam kəndi ərazisində olan əskər Qurban Azadoğlu Qurbanov sağ çiyin nahiyəsinin kör qəlpə yarası ilə xəsarət almışdı. Bu barədə isə baş prokurorluq məlumat yaymışdı. Hadisələr getdikcə daha da qızışan və cəfə bölgəsindən müxtəlif xəbərlər gələn zaman isə okeanın o tayında maraqlı bir bəyanat gəldi. ABŞ dövlət katibi Mike Pompeo Ermənistanın müstəqillik günü münasibəti ilə təbrikində bu fikirləri bildirdi. Biz Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə kömək etməyə sadiq qalırıq və tərəfləri Minsk qrupu həmsədrlərinin himayəsi altında substantiv danışıqları mümkün qədər tez bərpa etməyə çağırırıq, deyə ABŞ dövlət katibi qeyd edib. Bu fikirlərdən sonra bəzi şəxslərə görə vəziyyət sabitləşməyə doğru getmədi. Əksinə, böyük müharibəyə doğru daha bir addım Azərbaycan tərəfindən gəldi. Belə ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti məlumat yaydı ki, ehtiyatda olan hərbi vəzifəlilərin müxtəlif ixtisaslar üzrə hərbi toplanışlarına çağırılması həyata keçirilir və minlərlə gənc gün ərzində dövlət xidmətinin inzibati binaları qarşısında yüksək ruh səviyyəsində hərbi hissələrə yola düşdülər. Son iyul döyüşləri zamanı Türkiyənin çox böyük dəstəyini alan Azərbaycan, Rusiyanın da təhdidləri qarşısında qardaş ölkə ilə çox böyük hərbi təlimlərə başlamışdı. Görünür, düşmən gözü çıxaracaq bu təlim Rusiyanı daha da agresivləşdirib və 21 sentyabr gecə saatlarından etibarən Rusiya, Çin, İran, Belarus və Ermənistanın da yer aldığı Qafqaz 2020 adlı hərbi təlimlərə start verdi. Bütün bu baş verən hadisələrdən sonra isə Azərbaycan tərəfində daha maraqlı bir hadisə baş verdi ki, bütün ictimaiyyətin təəccübünə səbəb oldu. Belə ki, Daxili İşlər Nazirliyinin açıqlamasına görə, ölkə ərazisində olan bütün pikap tipli markalı avtomobillər silahlı və xüsusi birləşmələrə vaxtında keyfiyyətli və tam həcmdə təqdim edilməsi üçün texniki vəziyyətini yoxlamağa görə yığılırdı. Maraqlı olanlar üçün onu da qeyd edək ki, arxasının açıq hissəsində müxtəlif iri çaplı silahların qoyula bildiyi bu avtomobil döyüş vəziyyətində rahatlıqla atəş açıb, müxtəlif və cəld manevrlər üçün çox əlverişlidir. Ən sonda isə onu qeyd etmək istəyirik ki, Azərbaycan bu haqlı davasında nə qədər kədərli, həyəcanlı xəbərlər alsa da, bir məqam var ki, onu düşünəndə hər birimiz bir rahatlıq tapırıq. Hamımız bilirik ki, Azərbaycanın 10 minlərlə qoçaq, igid, mərd oğlu var ki, siyasi iradə olacağı təqdirdə ufda demədən canını belə verərək torpaqlarımızı azad edəcəklər. Və bu əskərlərin, xalqımızın, dövlətimizin yanında olan böyük və güclü qardaşı var, bəli, Türkiyə. Hər birimiz qardaş Türkiyə ilə nə qədər geciksə də, yenə də gec olmayan dərin hərbi strateji əməkdaşlıqlarımızı daha da dərinləşdirmək və inkişaf etdirməyin tərəfdarı olmalıyıq.